Hamınıza salam, kanalıma hoş gəlmisiniz. Növbəti bir video ilə qarşınızdayam. Hal-hazırda vaxtım çox azdır nəyə görə? Çünki yenə də təcrübələndikmi? Yox. Mənim imtahanlarım var, final imtahanlarım. Bu dəqiqə onlara hazırlaşıram. Əsas məni ürəyimi partladan isə bu istilərdir. İsti havanı ümumiyyətlə heç sevmirəm. O ki, qala ki, yəni, bu isti deyil. İsti havanı sevmirəm zətən. Bu okey bir şeydir. Yəni nəyə bilərəm? Bu mənim şəxsi fikrimdir. İsti olanda da bunu bir tərəf dözəcəm. Yayda isti olmalıdır. Bu isə isti hava da belə deyil. Bu anormal bir hava şəraitidir ki, yəni nəfəs almaq mümkün deyil. Oturduğun yerdə belə qalarsan. Bu arada nə baş verdi? Sifarişlərim gəldi. Trend yoldan bəzi sifarişlərim var idi. Əsasən bəzi deyərkən, yəni qabaqcadan sizə deyim, bilin yəni nəyi gözləyirsiniz? Çantalar. Bir neçə dənə çanta sifariş eləmişəm. Ona görə də bu çantalar açılışı shopping hall deyilər, nə deyilər, ondan da ola bilər. Vaxtım yoxdur, başlayaq. Birincisi, qarşıda nə var? Qarşısını sizə göstərəcəm, bəlkə biraz nostaljik ola bilərsiniz bu qarşıda. Xüsusilə bu qarşını seçdim ki, bəlkə sizə də mənim yaşımdasınızsa və bu sizə ibtidai sinifi xatırlada bilər. Yəni, bu qarşını bilmirəm, xatırlayırsınız yoxsa yox. Məncə, hər kəsin bu ibtidai sinifdə bu qarşıdan istifadə elədiyi bir dönəm olub, yəni bu nostaljik bir şeydir, bu Winx-lər. Hamısının üçün ayrı-ayrı pərilərin şəkli var idi. Məsələn, mən bulumu xoşdurdum, bulumu almışdım, biri Stella almışdı, biri Flora almışdı, nəysə. Sifariş edən insanı narahat edən əsas məsələ olur ki, şəkildə çox qəşəng görünə bilər, real həyatda da belə olacaqmı? Deyə bilərsiniz, rənglərdə baxın, amma rənglərdən də bir şey bilmək olmur. Çox qəşəng. Təəssüflər olsun ki, burdan materialını sizə göstərə bilmirəm. Çünki mən əsas narahat olanda elə çantanın materialından narahat oluram. Özü gözəl görünə bilər, bir də görürsünüz ki, material belə pis material olur. Düşünürüm ki, birdən bunlar da belə olan materialı çox gözəldir. Bu ipinin özünüz ayaqlaya bilərsiniz. Ən maksimaldan bağlasanız belə uzun ola bilər. Bir şey ola bilər. Ən qısadan bağlasanız, ola belə bir qısalıqda ola bilər. Bu, məsəl üçün, çox qəşəngdir. Ölçüsünü bəyəndim. Çünki bəzən belə çantalar çox kiçik olurlar. Bax, balaca, heç nə yerləşmir. Baxsan ki, bu telefondan başqa, telefonun özü belə yerləşmir. Bu, hər şey yerləşdirər. Qarşıda telefon, hər şey. Buna 5 vermək olar. Bilirsiniz, bir də nə olur? Bu, çox tez gəldi. Bunlar üçün tələsmirdim. Yəni, gec gəlsə də problem olmazdı. Bəzən elə şey olur ki, mən tamamilə yəni tələsirəm də. Konkret olaraq bu tez gəlməlidir. Gəlib çata bilmir. Bu arada videonu bəyənsəz, videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Yadıma çıxmışdı, yaxşı yadıma çıxdı. Bundan əvvəlki ad günü vloguma çox gözəl fikirlər yazmışsınız. Hamısını bir-bir oxudum, çox xoş oldu. Bəziləri var idi ki, aralarda sözün əsl mənasını qeyd eləmişəm. Gözlərim yaşardı, yəni o dərəcə içdən səmimi gözəl təbriklər var. Hamınıza çox təşəkkür edirəm. Gözəl sözləriniz, gözəl fikirləriniz, gözəl ürəyinizin göstəricisidir. Mən də sizə xoş günlər və bütün arzularınızı tezliklə həyata keçməyini arzulayıram. Deyirsən, hə, bu daha böyükdür amma. Məndə bunun qarası da var. Qarası çox qəşəng idi. Amma fikirləşdim ki, yay üçün krem rəngi. Təbii ki, içərisində gözləri çox qəşəng idi. Hər şey var içərisində, yəni hər növ gözləri var. Videolarımı baxsanız görərsiniz, yəni məhz belə ipli bir şeydir, amma qara rənglidir. Belə bir şeydir. Məsəl üçün, harasa gedirsiniz, səyahət kimi bir şey, əl çantası kimi çox əlverişli bir şeydir. Bunu bəlkə də aralarında ən çox həvəslə gözlədiyim idi. Yaya özəl bir çantadır, yəni yay çanta sizə yay deyir. Bu müxtəlif rənglər var idi, amma fikirləşdim ki, bu elə bir rəng ki, hər şeydən gedir. Göstərəcəm, çox klas bir çantadır bu. İndi yaxşı vurmayıblardı, məsəl üçün, bura bir dənə bantik fasılan belə sur. Fərqlidir, məsələn, bilirsiniz. Mən xoşdurub ki, fərqli nələrsə alın. Məsəl üçün, geniş mağazinlərə eyni şeylərdir. Rənglər fərqlidir, bir də üstünün yazısı ya fərqli naxış. Amma bir də fərqli şeylər olanda həqiqətən xoşuma gəldi. Yəni, yaxşı olmaz ki, əcəb şeylər oldu, amma çox gözəldir. Tam yaylıq. Bilmirəm, yəni, mən İtaliya falan var. Elə bir İtaliyaya gedirsiniz, nə bilim, Yunanistanda belə paltarla falan belə. Yox, elə ki, aralarını ən bəyəndiyim budur. Niyə 2 dənə gəlir? Bu özüm üçün deyil, bu rəfiqəm üçün sifariş eləmişdim. O bunu istəmişdi, yəni mən o sifariş eləmişdim və sifarişlərimin arasına qatmışdım. Buna niyə 2 dənə gəlir? 2 dənə sifariş eləməmişdim. Bax, bax, yəni eyni bir şeydir. Dərim sizə. 3 dənə göz var içərisində. Bu 1. Bu 2. Bu da 3. Əsas məsələ, əsas soru. Bundan niyə 2 dənə gəlir? Mən də gedib ümumi qiymətlərə baxacam. Çünki mən sifariş edəndə diqqətlə baxıram da. Mən 2 dənə şey, heç bu vaxta qədər belə bir şey yaşanmayıb. Araşdıracam bunu, sizə də deyəcəm ki, nə məsələ imiş. Gedib baxacam, görüm ki, mən orada polis 2 dənə sifariş edəmişəm. Səhvən. Bunu da qutaraq bir dənə qalıb. Bəlkə belə bir şey var. Bunu da sifariş edəməmişəm. Amma bu nədir bilmirəm. Yəni ki, bu üstündə hədiyə falan qoyurlar. Yəni ki, elə bir şeydir. Telefon qabıdır. Telefon keyidir. Qəşəng deyil amma. Neysə. Çox sağ olun. Çalışdığım qədər, məsələn, rəngli çantalarım çox var.
Mavi olsun, çəhrayı olsun, nə bilim, bənəvşəyə çoxlu rənglər. Qaralardan da varımdır. Amma indi yay gəlir. Yay üçün kremovu, ağ tonlarında şeylər çox istəyirəm. Çünki məsəl üçün geyimimi düzəldirəm, baxıram ki, hə, kremovu şalvar, həm açıq kremovu kofta və yaxud da mükayişim şalvar. Onlarla uyğun çanta, rəngli uyğun çanta ümumiyyətlə uyğun gəlmir. Qara çanta artıq yaydır, yəni qara düzgün deyil. Sıf olaraq kremovu, kremovu ilə qaranın qarşı bir şey, açıq, kariçnivu, yəni bu tonlarda şeylər istəyirdim. Bir də belə bir çanta, bu da çox gözəldir. Uzun ipi də var, hətta belə qalın ipi də var, onu da taxa bilərik. Hamısı qırışda falandılar, içərisində olduğunda çox gözəl olur. Bir dənə də paltar mən gözləyirdim, paltar olmalıydı. Olmadı. Demək ki, paltar hələ gəlməyib. Bundan sonrakı da gələcək o. Deməli, videomuzun ikinci hissəsini çəkirəm, çünki o növbəti kargolarında gəldilər, çıxdılar. Mən sizə demişdim ki, sizə deyəcəm də o 2 dənə çantadan niyə 2 dənə gəlmişdi. Hə, yəni o tamamilə mənim öz səhvimmiş. Telefon qabı falan heç onu bilirdim ki, o hədiyyə olaraq göndəriblər, amma çantadan da baxaram ki, plus 2, yəni 2 dənə sifariş eləmişəmmiş. Yəni tam olaraq mənim günahımdır. İndi ikinci hissəsindəyik. Gəlin onları da açaq. Can Winks qayçımız. Kanala abunə olmağı və videonu da bəyənməyi unutmasanız çox sevinərəm. Hə, bu biraz çanta həvəskarı ola bilərəm. Biraz abartmış ola bilərəm. Mən hər hansı bir maraq vardı. Məndə çantaya girəm çox maraq var. Həm də ki, fərqli şeyləri xoşlayıram. Sırf çox böyük bir çantadır, baxın. Dənizə gedəndə götürmək üçün səyahət tipində bir şeydir. Hər şey içinə yığ. Günəş kremini at, nə bilim, aç ki, telefonu da siz atın. Kepkanı falan da hər şey dedim. Başda belə bağlanır, maqnit də belə. Açaq baxaq. Bu nədir? Əlim bütün nə hala qaldı, üstümün geyimləri nə hala qaldı. Bir də baxın. Bərbad. Bu dəqiqə aşağıda yorumlarda ağzıma gələn yazacağım. Dəhşət oldu. Qara-qara ləkələr oldu. Qarabqanın içinə baxın. Bütün əlim. Bu nədir? Dostlar. Ten dağılıb. Ten sifariş etmişdim. Bütün üstü ten dağılıb. Nə hala qalıb. Hamısı qapqara olub. Hamısı rənglər idi. Açıq rənglər idi. Ağ idi, sarı idi. Tam bu qara var ya buradakı. Buradakı qara bütün dağılıb. Heç içində heç nə qalmayıb qaran. Qara qutarıb. Qara bütün dağılıb bunların üstünə məhv eləyib. Çox pis oldum. Həqiqətən yəni bu cürünə gətiriblər bunu. Bu nə gün də gəlib ki, bu vəziyyətdə gəlib düşüb. Həqiqətən bir hayal kırıklığı yaşadım. Bu iş görmək deyil. Keçirik növbətiyə. Biraz qanım qaraldı deməsəm. Yalan olar. Yalan olmaz. Da bilizə deyə. Mən bu kulokdur. Yerə burada nə dağılıb gətiriblər. Bu bir ağırdır. Bu zakazlar deyil. Cins şalvar gəldi amma biz cins şalvar zakaz eləməmişik. Bu nədir? Mən deyirəm bu kulok niyə ağırdır? Çocuğun əsl mənasında şokdayım. Şoku içindəyəm. Bu nə işdir, bu nə işləmə tərzidir. Baxın, gələn şeylər, bunlar heç bir əlaqəsi yoxdur. Bunun əvəzində bir dənə qırmızı rəngdə paltar var idi, o gəlməli idi. Qırmızı bir paltar idi. Onun əvəzində 2 dənə şalvar gəlib. Nə əlaqəsi var? Bir belə bir cins şalvardır. Bir yay şalvar kimi nazik bir şalvardır. Mən şokdayam. Yəni bu ilk dəfəm deyil. Mən neçə dəfə burada sifariş eləmişəm. Şiyenin özündən sifariş edirəm. Trend yoldan bir sinə qədər. Yəni nə vaxtdan sifariş edirəm. Yəni bu dərəcədə də yoxdur. Tamamilə uğursuz bir sifariş deyərdim. Ten o gün də gəldi. Bunlar nə əlaqə yəni? Mən qırmızı paltar istəmişəm. 2 dənə şalvar göndəriblər. Bir dənə təsəvvür edin ki, toya getməlisiniz və yaxud da ad gününüzdür özünüzün bir parti kimi təşkil eləmisiniz. Tərkəşim sizə gəlib çatacaq vaxtında paltarı gözləyirsiniz də konkret. Yəni bunlara ümid yoxdur, bunlara əmin olmaq olmaz, onun üçün deyirəm sizə. Fikirləşirsiniz ki, su saxlamısınız da gələcək, bir gün əvvəl, iki gün əvvəl gəlib çatacaq. Gəlir, amma başqa bir şey gəlir və sizin toy günü, ad günü günü paltarınız yoxdur. Bu məsələnin görümünü nə edirəm. Bu da axırıncı, inansız ki, bundan da qorxuram. Görün yayda, bu qəşəngdir. Bir çantadır. Mən gedim görüm nə edirəm. Əsəbəmə toxundu. Ona görə də belə uğursuz bir kargo açılımı videosu deyə bilərik buna. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olmağı unutmayın. Videonu da likelamağı unutmayın. Bir də əgər sizin də başınıza belə şeylər gəlibsə, nə edəmsizsə onları da yazın. Yəni sizdən soruşuram, başınıza gəlibmi belə bir şey? Və gəlibsə də nə edəmsiz, necə olub, nə olub? Gözləyəcəm, oxuyacam aşağıda hamısını. Gələn həftə daha maraqlı bir videoda görüşmək ümidi ilə.